Francis Ngannou-nun boks döyüşünə çıxıb Tyson Fury-yə belə dirəniş göstərməsi, onu nokdauna salması, hətta çox adamın əksəriyyətinin fikrincə xal hesabımla qalib gəlməsi çox adama təəccüblü gəldi ki, məsələn, İmamacı çıxıb boksdan necə belə performans göstərə bildi. Onu deyə bilərəm ki, Francis Ngannou idmana ilk dəfə boksdan başlayıb. Yəni adam uşaqlıqdan, lap uşaqlıqdan boks barədə düşünüb, boksu düşünüb, boksçu kimi düşünüb hətta 2015-ci ildə o, o Carlos Takamla Fransa'nı təmsil edən professional boksçu Carlos Takamla exhibition boks döyüşünə də çıxıb. Yəqin ki, bu show xarakterli olduğuna görə o, o döyüşə keçəcək. İlk dəfə Parisdə idman zalına gedəndə onun məqsədi MMA olub, boks olub, lakin məşqçi onu MMA-yə yönləndirib. O da indi yəqin ki, şəraitlə bağlı məcbur olub ki, idman karyerasına MMA-dan başlayıb, lakin dediyim kimi o ömür boyu boksı fikirləşib, boksçu kimi düşünüb və o buna kömək oldu ki, çıxıb boks döyüşündə belə bir professionallıq göstərə bildi. Yəni mən daha dəqiq bunu demək istəyirəm ki, Francis Ngannou haqqında danışanda demək olmaz ki, MMAçi gəldi boksda uğur qazandı. Mən bunu belə ifadə edərdim ki, boksçu keçib MMA-də uğur qazanıb və UFC-də çempion oldu.